Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Bari'l halayık ecmaîn. Bâis-i enbiyâi vel mürselîn. Vessalâtu vesselâm alâ seyyidina ve nebiyyina ve tabîbi kulûbina ve şefîi zunûbina. Ebul Kasım Muhammed. وعلى آله الطيبين الأمجدين المطهرين ولعنة الطائمة على أعدائهم وغاصب حقوقهم وقاتل نفوسهم ومنكر فضائلهم أجمعين أما بعد قال الحكيم في كتابه الكريم وأما من خاف مقام ربه ونهى النفس عن الهوى فإن الجنة هي المأوى صدق الله العلي العظيم أما بعد Usikum ibadallah ve nefsi bi tekvallah. Allah bendeleri belə bir mübarek gündə, günlərin seyyidi, cümənin günündə, çağların, zamanların alisi zöhrün vaxtında, Allah evi adlanan bu müqəddəs ucaqda, bu səcdəgahda, özümü və sizi insan evladın nicat verəcək və heç bir alternativi olmayan yeganə həq yolu olan İlahi təqvaya dəvət edirəm. Və mütəal Allahdan istəyirəm, özünə sunulan bu yolun yolcusu olmaqlıqda cümləmizə yardımcı olsun. İnsan evladının vücudunda, onun mənəvi həyatında, onun özü ilə rəftarında, onun özündən xaric dünya ilə rəftarında, onun pərvərdigarı ilə, xəlqlə, xaliqlə, rəftarında təsir bağışlayacaq ən ali güclərdən biri Allah qorxusudur. Allah qorxusu olmayan insandan hər bir cinayət gözlənilir, belə bir insandan hər bir çirkinlik gözlənilir. Amma Allah qorxusu insana həm özü ilə rəftarda, həm özündən xaric dünya ilə rəftarda çox böyük gücə malikdir. Amma Allah qorxusu nə qədərində olmalıdır ki, İslam deyən, Quran deyən nisaba çatmış ola. Bəzən insan öz daxilində hardasa ilahi gücü, Allah qorxusunu hiss edir. Özünün Allahın qarşısında heçliyin, acizliyin hiss edir. Bu ki, Allah gücə malikdir, onu əzab verə biləcək iqtidara malikdir, bunu hiss edir. Amma bu hissiyat İnsanı cərallatmayan. Adam bundan yekun nəticəyə gəlməyə ki, içimdə olduğu bu Allah qorxusu, peyğəmbərlərin insanlara iman kimi təlim etdiyi Allah qorxusunun bənzəri ya eynisidir. Bəzən ola bilir, insan öz daxilində gördüyü Allah qorxusu əsləqətdə onu elə bu qorxunun sahibi olula cəhənnəmə də apara bilər. Bunun dəlili Qurani Kərimdədir. Qur'an-ı Kerim'də mütəal Allah cəhənnəmə gedəcək və eyni halda vücudunda Allah qorxusu olan bir varlıqdan danışır. Maraqlısı o varlıq şeytanın özüdür. Allah Qur'an-ı Kerim'də şeytanın vücudunda, ruhunda, qəlbində Allah qorxusu olduğunu təsdiqləyir. Sənin mənim barəmdə heç. Bu təsdiqə biz əminliyimiz yoxdur ki, doğrudan qəlbimizdə Allah qorxusu var ya yox. Amma şeytanın qəlbindəki Allah qorxusunu Allah təsdiqləyir. Bu təsdiqə baxmayaraq şeytanından belə cəhənnəm əhlidir. Allah Qurani Kərimdə Həşr surəsinin 16-cı ayəsində belə bir cümlə buyurur. Kəməsəli şeytan, şeytan kimi münafiqlərin barəsində deyir. İzqaləlil insani kifur, o zaman ki insana deyir kafir ol. Fələmmə kəfərə. O zaman ki insan kafir oldu. Qalə inni bəriyum minkum. Şeytan dedi, mən sizdən uzağam. İnni əxafullaha rabbəl aləmin. Şeytan dedi, mən aləmlərin Rəbbi olan pərvərdigardan qorxuram. Şeytanın bu halatın mütəal Allah Qur'an-ı Kerimdə deyir ki, şeytan dedi, inni əxafullaha rabbəl aləmin. Mən aləmlərin Rəbbi olan pərvərdigardan qorxuram. Ya başqa bir yerdə mütəal Allah Qur'an-ı Kerimdə şeytanın daxili Allah qorxusundan danışır. O haradır? O Enfal surəsinin 48-ci ayəsi. Ve izzəyyənə ləhumu şeytanu əmaləhum.
O zamanki şeytan onlara öz rəftarların, əməllərin ziynət bəxışladı, gözəl göstərdi onlara. Fəqalə la qalibə ləkumul yuğmə minənnas. Onlara dedi, bugün sizin üzərinizdə heç kəs qələbə çala bilməz. Və inni carun ləkum. Və mən sizin yardımcınızam, mən sizin həmrahınızam, sizlə bircəyəm. Fələmmə tərətil fiətan. O zaman ki, o iki gücü, yəni müminlərin iradəsinin gücü ilə mələklərin yardımını gördü, nə kəsə əlaqibə, şeytan geriyə oturdu, geriyə çəkildi. Bədir döyüşündən söhbət gedir. Və qalə inni bəriyun minkum. Və o müşriklərə dedi ki, mən sizdən uzağam, mən sizə qoşulmuram. İnni əramala təravunə. Mən o şeyləri görürəm ki, siz görmürsünüz. Yəni, möminlərin əzmikar iradəsi və mələklərin himayəsi. Dalıca qayıtdı bu sözü, dedi. İnni əxafullaha. Mən Allahdan qorxuram. Vəllahu şədidul əqab. Və Allah şiddətli surətdə cəzalandırandır. Hər iki ayədə bir dənə nöqtə diqqəti cəlb edir. O da budur, şeytanın Allah qorxusunun isarı. Və bu məsələni mütəal Allah qeyd edir. Allah onu təkzib eləmir. Onu yalanlamır. Demir şeytan yalandan belə deyirdi. Quranın bəzi müridlərində görübsüz. Allah münafiqlərin dilindən dediyi bir sözü deyəndən sonra deyir, onlar yalan danışırdılar. Amma şeytan deyir, mən Allahdan qorxuram. Allah bu sözü nəql edir və onu təkzib eləmir. Sonda nəticə olaraq bunu əldə edirik ki, şeytan qəlbində Allah qorxusu var idi, amma bundan belə şeytan cəhənnəmə getdi. Görəsən, səbəb nədir? Bax, onun insan evladının necə yaxşılıqlar barəsində sağlam əqidə birbaşa, tək başına insanın behiştə gedməyinə kifayət eləmir. Ola bilər bir insan sağlam əqidənin sahibi ola. Gözəl düşünə, doğru düşünə, müsbət düşünə. Amma bu behiştə getməyə kifayət eləmir. Gərək bu sağlam düşündüyü kimi, sağlam əqidəsi olduğu kimi, xaric dünyada sağlam rəftarlarla sağlam düşüncəsin əqidəsini tamamlayam. Bunların ikisinin totalındandır ki, behiştə layiq olan bir insan yaranır. Qur'an-ı Kerim məhz buna işarə edir. Deyir, əlləzina amənu və əmilu saliha. O insanlar ki, iman gətirdilər, sağlam düşündülər, yaxşı düşündülər, amma bundan kifayətlənmədilər. Və əmilu saliha. Və yaxşı düşüncələrinə uyğun olaraq, yaxşı rəftar və əməl sahib oldular. Eləcə də Allah qorxusu məsələsində bu cürdür. Fəqət bu ki, adam biraz qəlbində Allahın qorxusun hiss eləyə, ona bir dənə hal olacaq, o halı tutacaq, o halı tutmaya. Amma əməldə Allah qorxusuna uyğun bir rəftar tərzi seçməyə bu ilahi standartlara uyğundur. Baxın, bir insan əgər bir yerdə oturub ki, qorxur oranın səqfi, oranın tavanı inə bilər, tökülə bilər. Bu qorxu ilə belə onun altında heç nə hərəkət eləmədən, uyğun tərz rəftar seçmədən bu insanın bu qorxusu buna yardımcı olmaz, elə tavan tökülər başına. Yox, əgər o qorxu ki, insana tədbirə çəkəcək, o qorxudur ki, standartlara uyğundur. Əgər Allah qorxusunun kənarında o qorxudan başına gələcək hadisələri, pislikləri önləyəcək bir tədbir görürsə, bu bizim marifçiliyimizin bizə təqdim elədiyi Allah qorxusudur və standartlara uyğundur və məqbuldur. Hüzurunuzda oxuduğum ayi kərimə ki, sözümün əvvəlində ərz elədi, məhz bu nöqtəyə təsrih edir. Nazıat surəsinin 40-41-ci ayəsi idi. Mütəala Allah buyurur və əmma mən xafə məqamə Rəbbi. Amma o adamlar ki, Rəbbinin məqamlarından qorxalar bir. Bu qorxuya fəqət kifayətlənmir. Və nəhən nəfsənil həvə və öz nəfsin həvayı həvəsdən qoruya, günahdan qoruya, çirkinliklərdən əməli olaraq çəkilə, belə olan surətdədir, fə innəl cənnətə hiyəl məvə. Ondadır ki, belə bir adamın cənnət məkanı və məskənidir.
Allah and verirəm əzəmətinə, izzətinə. Ondan qorxmaqlıqda, sözün əsl mənasında o qorxumuzu real həyatımıza çəkməyimizdə, o qorxunun əsəri olaraq günahlardan ayrılmağımıza cümləmizə yardımcı olsun. Bismillahirrahmanirrahim. Qul huvəllahu əhəd, Allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən əhəd. Sadəqəllahu ləhəd. Allahümme salli ala Muhammed, radi Muhammed və əbdil qaraca. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. Bari el-xəlaiqi ecməin, bahis-il ənbiyayı vəl-mürsəlin. Və səlatu və səlam ələ Rəsulillahil-əmin və ələ əmir-il-müminin Əli ibn Əbi Talib. Və ələ Siddiqət-ül-Tahirə Fatimət-ül-Zəhra Seyyidət-ül-Misail-Aləmin. Və ələ Al-Hasəni vəl-Hüseyin və Əli ibn Hüseyin və Muhammed ibn Əli və Cəfər ibn Muhammed və Musa ibn Cəfər. Və Əli ibn Musa və Muhammed ibn Əli və Əli ibn Muhammed və Al-Hasəni ibn Əli və Al-Xələf-ül-Sadiq, Al-Qaym-ül-Muntabar. Ruhi və ərvahullu aləminə li turabi məqdəmihi fida. Amma bəd, qalə l-həkim fi kitabihi l-kərim, və istəğinu bis-səbr və s-səlat, və innəhə ləkəbirətun illə aləl-xaşi'in, sədəqəllahu vəliyyü vədim. Allah bəndələri, mümin qardaşlar, müminə bacılar, daha bir dəfə özümü və sizi ilahi təqvanın rəayətinə dəvət edirəm. İlahi təqva, mütəal Allahın vacib dediklərin yerinə yetirmək, haram dediklərindən çəkinmək, eşqə məhəbbətə layiq olan pərvərdikarımızı sevməkdən ibarət. Hamus bildiyiz kimi, Rəcəb ayında yox, yayı ki, mübarək bir aydır. Yayı ki, o ayın ibadəti, o ayın itaəti, Şəban və Rəməzan ayının vürudu, girişi hesablanır. Rəcəb ayı Allah yanında əzəmətli, hörmətli aylardandır. İmam-ı Sadıq ağanın dili ilə də sök, ağa buyurdu, qiyamətin səhnəsində bir dənə mələk nida eləyəcək və o nidasında deyəcək, Əynər Rəcəbiyyum, Rəcəbçilər hardadılar? Onda deyir, bitdi insanlar bu nidanın təsirindən ayağa qalxacaqlar. Bir surətdə ki, onların alınlarının, simalarının, surətlərinin işıqları məhşəri işıqlandıracaq. Və onların başında dürrüdən, yaquddan taclar olacaq. Və bu insanların hər birinin ətrafında min mələk sağında, min mələk solunda olacaq. Onda mütəal Allah onlara bir məqam verəcək, o məqamlardan onlar razı qalacaqlar. Dalıcağa buyurdu, bunlar bir adamlardır ki, Rəcəb ayından ola bilsin, hətta bir günün oruca və ibadətə sərf etmiş olalar. Yəni, Rəcəb ayının orucu və ibadəti bu qədər əzəmətlidir. İmam Hüseyi Kazimdən belə bir hədis var. Ağa buyurur, behişdə bir dənə bulaq var. Onun adı Rəcəbdir. O bulağın suyunun rəngi süddən ağdı, dadı baldan şirindir. Məxsusdur o bulaq o adamlara ki, Rəcəb ayında müstəhəbbi oruc tutublar, ya bizim təbir məndəndir, izah məndəndir, ya qəzaların Rəcəb ayına salıblar. Rəcəb ayının orucunun ibadətinin barəsində sifarişlər, Dini mübində çoxdur. Allah Rəsulu sevimli Peyğəmbərimiz buyurur, müminlər, müsəlmanlar, mütəal Allahın 7-ci asımanda bir dənə mələki var. O mələkin adı dağı idi. Dağı sözünün tərcüməsi çağırışçı deməkdir. Buyurur, Rəcəb ayının gecələrində sübhə qədər o dağı nida eləyir, çağırış eləyir. Deyir, hardadır o müminlər? Hardadır o insanlar ki, Rəcəb ayında zikr ilə, yad ilə, gecələrin ibadəti ilə, gündüzlərin orucu ilə, özlərin Rəbbilərinə yaxınlaşdıralar. Bir surətdə ki, onların pərvərdigarı deyir, mən məndən üns tapanın ənisiyəm, mənə müraciət eləyənin yarı yavəriyəm, əf diliyənin bağışlayanıyam. Peyğəmbər buyurur. Çalışız o daimələkinin nidalarına.
Kur'an'dan uzakta kalmıyoruz. Ya Peygamberimiz, o Hazret buyurdu Müslümanlar. Recep ayının birinci cümə akşamısı, Recep ayı daxil oldu. Ondan sonra üz-üzə gələn birinci cümə akşamına deyərlər, Leylatur Rəğaib. Leylatur Rəğaib, yəni istəklərin və geniş töhfələrin verildiyi gecə. Deyiblər o gecənin elə ki birinci üçdə biri keçdi. Onda Peyğəmbər buyurdu, mələklər göylərdən hamısı inərlər Kəbənin ətrafına. Kəbənin ətrafında mələklər bir dənə möhtəşəm izdiham yaradarlar. Ondan sonra aləmlərin Rəbbi olan Pərvərdigar soruşar mələklər, nədir sizin diləyiniz, nədir sizin istəyiniz, nədir sizin bu möhtəşəm yığıncağınızın səbəbi? Onlar cavablarında deyərlər, Xudaya bizim yanımızda, bizim qəlbimizdə bir dənə hacət var. O da budur, bağışda o adamları ki, səndən Rəcəbdə üzr istəyərlər, bir, gecələrində ibadət eləyərlər, iki, gündüzlərində oruç tutarlar, üç. Rəcəb ayının ibadətlərinin qədrin bilməkliyi mühümmidir. Üsulən dedim, Rəcəb Şəban. Allah'a olan Ramazana giriş üçündür. İnsanların Allah'ın arasında rabitə üçündür. Birdən bir insana sual olsa ki, doğrudan mənim tutacağım bir dənə oruc, mənim bir gün ac qalmağımdan bu aləmlərə nə, bu mələklərə nə, nə qədər bu önəm daşıyır ki, bu cür təşkilatlar yola düşür? Cavabından ibarətdir, Allah'la bəndəsinin arasında ibadət, bir dənə insanı yetkin şəkilə, Allah'ın görmək istədiyi şəkilə gətirmək üçündür. Allah bəndəni yaratdı, yeryüzündə yaratdığı bəndəni, biz də özümüzü kiçik görmək istəsək, Allah buna qani olmadı. Allah istəmədi o bəndəni kiçik görə. Allah istədi onu verdiyi ünvan ki, Allah xəlifəsidir bu özün doğruda. Və bunun yeganə yolu məhz elə Allahın özünə qovuşmadadır. Allahla ibadət edən, Allahla danışan, Rəbbin zikr eləyən insan fərqli insan durumuna gəlir. Allahın hədəfi də budur. Necə bir dənə qətrə, bir dənə yağış damlası, o zamana qədər ki dəryaya tökülə elə bir dənə qətrədir, bir dənə damladır. Amma o an ki o dəryanın içinə düşür da o qətrədir. Artıq o dəryadır, artıq o dəryanın bir hissəsidir. Mütəal Allah deyir, mənim bəndəm, mənə ibadət elə, mənlə rabitün, səni geniş bir dünya eləsün, mənim misalımla desək, səni dərya eləsün. Allahla olmaqlıq səndə güvən yaratsın. Necə ki daima bəşərin içindən fərqlilər o insanlar olublar ki, Allahla birgəliyin güvəninə malik olublar. Baxın peyğəmbərlərə. Peyğəmbərlərdə bu güc bir zaman sorulsa ki, bu güc ki peyğəmbərlərdə var hardandır? Cavabı budur Allahla ünsiyyət. Əgər soruşulsa, gündüzlərin şirin yaradan Əli ibn Əbi Talibə meydanlarda güc verən, qoluna qüvvət verən o enerji hardandı? Cavabı budur gecələrin ibadətindən. Gecələrin Allahla ünsiyyətindən gündüzlərin əlisi şir olurdu meydanlarda. Allahla bircə olmaqlıqdan Musalar, Fironlar qabağında yenilməz deyə təbdil olur. İbrahimlər Nəmrudların qabağında yenilməz olurdular. Niyə? O zaman ki Musa Fironun qabağında dayanırdı, o bu düşüncə ilə dayanmırdı ki, mən əli yalın, ayağı yalın, əzilmiş tayfanın bir dənə üzvü, bir dənə topu, topxanası, tüfənci, leşyəri, ərteşi olan bir dənə Fironun qabağındayam. Belə fikirləşmirdi. Fikirləşirdi Firon, heç vaxt yenilməyəcək, heç vaxt məğlub olmayacaq mütəal Allahın tərəf müqabilidir, qarşı tərəfidir. Mən də o Allahın nümayəndəsiyəm, pəs uduzmaqlıq mənim payıma düşməz. Əgər Musa Fironu özünün qarşı tərəfi tərəf müqabili görsəydi, bəlkə də Musa özündə zəif hiss eləyərdi. Yox, Musa belə baxmırdı. Musa deyirdi, mən bugün mütəal Allahın bayrağı əlinə verdiyi bir əsgərəm.
mən Allahla bircəyəm. Belə olduğu surətdə bizə uduzmaq düşməz. Nəmrudlar da uduzacaq, Fironlar da uduzacaq. Niyə? Çünki Allahın vədəsini güvənin özü ilə hiss edirdi. Mütəala Allah Mücadələ surəsində buyurur. Kətəbəllahu lə'əlibənnə ənə və rusulü innəllaha qəviyyun əziz. Mücadələ surəsi 21-ci ayə. Buyurur Mütəala Allah qərar aldı. Mütəala Allah tam əminliklə yazdı bunu. Bunu yekun nəticə kimi qəbul elədi ki, lə'əlibənnə ənə və rusulü həqiqətən mən və mənim elçilərim qələbə çalacaq. İnnəllaha qəviyyun əziz. Allah həqiqətən qüdrətli və əzizdir. Əgər Allah qüdrətlidirsə, Fironlar Allah qabağında heç nədir. Nəmrudlar Allah qabağında heç nədir. Musalar, İbrahimlər bunu görürdü və bilirdi ki, Allah vədə verib ki, həqiqətən qərarım budur, mən və mənim ilçilərim qələbə çalacaq. Allahın qələbəsi öz gücünədir. Musanın, İsanın, Peyğəmbərlərin qələbəsi isə özlərin elçisi hesabladıqları yerə qayıdır. O yer ki, yenilməzdir. Mütəala Allahdır. Mütəala Allah insanları ona ibadət eləməkliyilə güclü eləmək istəyir. Güvənli eləmək istəyir. İstəyir insan Mütəala Allahla olmaqlığıyla həmişə geniş yenilməzliyilə birgələşsin. Və hüzurunuzda oxuduğum ayə-i kərimə də buna xidmət edirdi. Bəqərə surəsinin 45-ci ayəsi idi sözümün əvvəlində oxuduğum. Allah buyurur, Vəstəinu vəssabrə vəssalam. Namazla, orucla yardım alın. Və innə halə kəbiratun illə alər xaşəyin. Bu xaşə insanlardan başqa insanlara çətindir. Əgər insan namazı ilə, orucu ilə yardım alarsa, insan dediyimiz kimi yenilməz olar. İnsan güclü olar. Eynən peyğəmbərlərin misalı. Eynən bir insanlar ki, tarix boyu Allah onların yardımcısı olub. Allah and verirəm. Əzəmətinə. Bu ki, Rəcəbdə insanlar mənəviyyata yönəlməklə, ibadətə yönəlməklə, Allahla olmaqlığıyla güclənir, həqiqi xəlifə məqamına çatır. Bizə də bunda yardımcı olsun. Allah and verirəm Quranın hürmətinə, Quranın izzətinə. Bizləri bağışlamamış dünyadan aparmasın. Xudaya dünyanın, bəşəriyyətin, müşkilatının həlli Həzrəti Hüccət İbn-i Həsənin Əsgəriyil Məhdinin zuhuru inandı, onun zuhurunda təcil edir. Xudaya dünya müsəlmanları giriftardılar. Xudaya dünyanın hər yerində, özəlliklə günümüzdə, Yəməndə müşkilatda olan, topların, tüfəklərin, güllələrin altında əzab çəkən, şəhadətə yetişən, Yəmən xalqını nəzat ver. Xudaya İslamı müsəlmanlara rəhm eləməyənlərin bu zülümlərin üzlərinə qaytar ki, din yolunda, Quran yolunda, İslam yolunda həbsdə olanları azad elə. Xudaya hər kimin nə həvaiz-i şəriyyələri var bəravurda bir xeyr elə. İslam rəhbərliyi şiyə öndərliyin yerin göyün bəlasından hifz elə. Bismillahirrahmanirrahim. İnna atenakəl kəvfər fəsəllili rabbikə vənxər. İnnə şaniyəkə hüvəl əbtər. Sədəqəllahul aliyyul azim. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allahümme